Azerbaycan kino sənətində Maya və Ulduz obrazları ilə yaddaşlarda qalan aktrisa və piyanoçu Tamilla Rüstəmova uzun süre xəstəlikdən sonra bugün dünyasını dəyişib. Tamilla Rüstəmova Azərbaycanın görkəmli bəstəkarı Səid Rüstəmovun ailəsində dünyaya göz açmışdı. Xatırladaq ki, Tamilla Rüstəmova 1959-cu ildə Qnesinalar adlı musiqi institutunun fortepiano ixtisasını bitirib. Həmin il institutun tələbəsi, vokalçı Alqreda ərə gedərək Riqaya köçüb. Allah rəhmət eləsin.